Ağalıya isə növbəti köç oktyabrın 26-sı və 28-sində baş tutacaq. Bu məqsədlə qaçqın və məcburi köçkünlərin işləri üzrə Dövlət Komitəsi Zəngilan rayonunun Ağalı kəndinə köçürüləcək ailələr arasında püşkatma keçirib. Püşkatmada 33 ailə iştirak edib, ailə tərkibinə uyğun olaraq onlar 3, 4, 5 otaqlı fərdi yaşayış evi ilə təmin olunublar. Həmin ailələr indiyədək Bakı və Sumqayıt şəhərlərində Abşeron rayonu ərazisində müvəqqəti məskunlaşma yerlərində yaşayıblar. Ne diyor, ne diyor, ne diyor? 10 saniye.